Mərasimdə Vətən müharibəsi şəhidlərinin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Azərbaycan Respublikasının dövlət himni səsləndirildikdən sonra Polkovnik Mübariz Rzayev bildirib ki, gizir və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçu hazırlığı kursları zamanı tədrisdə əsas diqqət ordumuzun arsenalına qəbul olunmuş yeni silahların və hərbi texnikaların dərindən öyrənilməsinə, müasir silah növlərinin döyüş şəraitində bacarıqla istifadə edilməsinə yönəldilib. Məzunlar adından çıxış edən Cavid Əliyev kurslarda qazandıqları yeni taktiki bilikləri hər bir döyüş tapşırığının icrası zamanı uğurla tətbiq edəcəklərinə söz verib. Biz məzunlar sizə əmin etmək istəyirik ki, Azərbaycan ordusunun tam üzvü olaraq 27 sentyabr 2020-ci il tarixdən 8 noyabr 2020-ci il tarixinə qədər işğaldan azad olunmuş torpaqlarımızın və müstəqilliyimizin qorunub saxlanılması uğrunda baş üzvü çalışacaq, ümumiyyətlə xidmət edəcək, hər bir tapşırıq yerinə yetirməyə daim hazır olacaq. Naxçıvan qarnizonunun rəisi General Polkovnik Kərəm Mustafayevin təbrişini şəxsi heyətə çatdıran General Mayor Rəhim Cəfərov bildirib ki, ümumili lider Heydər Əliyevin əsasını qoyduğu ordu quruculuğu siyasətinin uğurla davam etdirilməsi nəticəsində ordumuz inkişaf və tərəqqisinin yeni mərhələsinə qədəm qoyaraq regionda ən güclü orduya və xalqın güvənc yerinə çevrilib. 44 gün davam edən vətən müharibəsində müzəffər ordumuzun qələbəsi, torpaqlarımızın işğaldan tam azad edilməsi bu fikri bir daha təsdiqləyir. Bugün yaranmasının 7-ci il dönümünü qeyd etdiyimiz Əlahiddə Ümumqoşun ordunun şəxsi heyəti, eyni zamanda əvvəlki kurslarda məzun olmuş hərbi qulluqçuları da qəhrəmancasına və şücaətlə döyüşərək düşmənə sarsıdıcı zərbələr endirib, işğal altında olan torpaqlarımızın azad edilməsində iştirak ediblər. İnanırıq ki, kursları uğurla başa vuran hərbi qulluqçular da döyüşlərdə iştirak etmiş yoldaşlarının təcrübəsindən yararlanaraq vətənimizin müdafiəsində ayıq-sayıq dayanacaqlar. Çıxışların ardından məzunlara sertifikat və hədiyyələr təqdim edilib. Xatirə lövhələrinə buraxılış emblemləri vurulub və tribun önündən təntənəli keçid olub.